Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Müslüman dünyası Qurban bayramını qeyd edir. Eyni zamanda müslümanlar bu bayramı xüsusi sevinç hissilə qarşılayırlar. Nəzərə alsaq ki, bugün bayramın birinci günüdür, deməli qurban kəsimləri davam edəcək. Real intervyuda Qurban bayramı ilə əlaqədar müxtəlif ünvanlarda həyata keçirilən kəsim məntəqələri barədə danışacaq. Qonağım Azərbaycan Qıda Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyevdir. Qalib mənim, xoş gördük sizi. Xoş gördük sizi. Qurban bayramı münasibətilə sizə təbrik edirik. Çox sağ olun. Və qeyd elədiyim kimi artıq səhər saatlarından başlayaraq müxtəlif ünvanlarda qurban kəsimləri həyata keçirirsiniz. Öncə təbii ki müxtəlif qurumların iştirakı ilə işçi qrupu yaradılıb və bu qurban kəsimləri həyata keçirilir. Öncə istəyərdik ki bu barədə bizə ətraflı məlumat verəsiniz. Həmin işçi qrupa daxil olan müxtəlif qurumlar hansı funksiyanı həyata keçirirlər kəsimlərlə bağlı? Mən də öz növbəmizə xalqımızı Qurban bayramı münasibətilə təbrik edirəm. Arzu edirəm ki, bayramımız xəstəlikdən, pandemiyadan azad bir şəraitdə keçirilsin və qurban payları ilə heç bir ailəyə xəstəlik getməsin. Son dövrlərdə, son illərdə qurban bayramının təşkil və keçirməsinin əlaqədar bir təcrübə artıq formalaşmaqdadır və müqayisə göstərir ki, ilbəil vəziyyət yaxşılığa doğru dəyişir. Ona görə də Qurban Bayramına hazırlıq dövründə Azərbaycan Respublikası Prezidenti Administrasiyasının rəhbərliyi ilə işçi qrup yaradılmışdır. İşçi qrupda Kənd Təsərrüfat Nazirliyi, Səhiyyə Nazirliyi, Qıda Təhlükəsizliyi Agentliyi, Medianın İnkişafı Agentliyi, rayon şəhər icra hakimiyyətləri və Qafqaz Müsəlmanları İdarəsi təmsil olunur. Burada hər bir qurumun həm mərkəzi səviyyədə, həm yerli səviyyədə vəzifələr müəyyənləşdirilib, öhdəliklər müəyyənləşdirilib. Eyni zamanda bunların arasında bütün səviyyələrdə bir kommunikasiya forması müəyyənləşdirilmişdir. Və buna görə də qurbanın təşkili dövründə hələlik ciddi bir problem çətini ortaya çıxmayıb və hazırda 138 ünvanda qurban bayramı keçirilir. Bu ünvanlardan 80 ünvanda heyvanların həm kəsilməsi, həm satışı, 12 ünvanda ancaq qurbanlıq heyvanların kəsimi, 46 ünvanda isə ancaq satış, yəni kəsim aparmadan qurbanlıq heyvanların satışı təqdim olunur. Qeyd edeyim ki, bütün ünvanların hamısında həm sanitar-higiyenik vəziyyət nəzarətdədir, həm də Qıda Təhlükəsizliyi Agentliyinin baytarlıq müfəttişləri tərəfindən heyvanın sağlamlığına, kəsimin aparılmasına, kəsimdən sonra ətin baytar sanitar ekspertizasının aparılmasına təminat verilir. Eyni zamanda Kənd Təsərrüfat Nazirliyi yanında Aqrar Xidmətləri Agentliyinin əməkdaşları heyvanı kəsimdən qabaq klinik müayinədən keçirmək, onların vəziyyətini müşahidə etmək bu kimi işlər görürlər. Və siz qeyd elədiniz ki, 138 ünvanda kəsimlər həyata keçirilir və təbii ki, bu təkcə Bakı deyil, digər bölgələrdə hadisə edir. Eyni zamanda Qalib müəllim, artıq işğaldan azad olunmuş bölgələrdə də bu il qurban bayramı keçirilir və siz orada da qurban kəsimlərini həyata keçirirsiniz. İstəyirdik bu barədə də tamaşaçılara məlumat verəsiniz. Bunu necə həyata keçirirsiniz, orada sistem necə qurulub? Bəli, sevindirici haldır ki, bu il Zəngilan rayonunun Ağalı kəndində və Tərtər rayonunun Talış kəndində ilk dəfə qurbanlar kəsilir. Orada hələlik stasionar heyvan kəsim müəssisəsi fəaliyyət göstərmir. Ona görə də Qıda Təhlükəsizliyi Agentliyinin təşkilatçılığı ilə səyyar kəsim məntəqəsi yaradılmışdır hər iki ünvanda və orada da Qıda Təhlükəsizliyi İnstitutunun mobil laboratoriyaları fəaliyyət göstərir. Eyni zamanda baytarlıq müfəttişləri fəaliyyət göstərir ki, orada da heyvanın həm kəsimindən qabaq müayinəsi aparılsın, kəsimdən sonra ekspertiza aparılsın və sağlamlıq tam zəminə təminat yarandıqdan sonra ət sifarişçisinə təhvil verilsin. Aha. Və belə bir məsələ də var, heyvanların kəsimi ilə bağlı mən soruşmaq istəyərdim. Bəzi vətəndaşlar düşünür ki, məsələn, 3 aylıq, 4 aylıq heyvanın kəsilməsi daha doğrudur. Bu necə, dini cəhətdən doğrudurmu? Kiçik, məsələn, yaşlı heyvanın qurban olaraq kəsilməsi. Bəli, siz çox yaxşı mövzuya toxundunuz. Əvvəl onu qeyd edeyim ki, bu qurban bayramı ənənəsi İslamda əsrlərdən bəri formalaşıb gəlmiş bir bayram ənənəsidir. Və İslamda o qədər mükəmməl bunun tələbləri var ki,
o taleplere emel etmeyle tam hem de sanitar hijyeni, biyoloji tehlikesi talepleri temin olunur. Ki yani heyvanın təmiz şəraitdə kəsilməsi, tullantıların idarə olunması, heyvan rifahının gözlənilməsi, yani İslamda da bu şərt var ki, kəsilən bir heyvan digərinin yanında kəsilməsin, hətta heyvan kəsiləsi bıçaq heyvanın yanında itilənməsin və s. belə. Amma sonra bunun elmi əsası var ki, bu hamısı heyvan rifahı tələbləridir. O cür vəziyyətlər heyvanın ətində müəyyən daxili sekresiya vəzlərinin o həyəcandan elə maddələr sintez olunur ki, tez kəsildikdə o maddələr hələlik parçalanıb xarici olmur və beləliklə də ətin keyfiyyətinə mənfi təsir göstərir. Eyni zamanda qurbanlıq heyvan daha çox qoyun, keçi, iri buynuzlu heyvanlar və dəvə nəzərdə tutulur. Və burada xırda buynuzlu heyvanlar üçün elə İslamda da tövsiyə olunur ki, bir yaş və daha yuxarı heyvanlar kəsilsin. Və bunun da həm də elmi izahı var. Son zamanlar elmi araşdırmaları göstərir ki, xırda buynuzlu heyvanların ətinin zülal tərkibi 7 aylıqdan başlayaraq stabil formada formalaşır. 7 aylıqdan qabaq bir sıra biokimyəvi maddələr ətin zülalında stabil formada olmadığı üçün o bəzi hallarda zərərli ola bilər. Ancaq 7 aylıqdan sonra bu demək olar ki, tamamilə formalaşır və ona görə də tövsiyə olunur ki, qurbanlıqda da ən azı 7 aylıqdan yuxarı yaşda olan heyvanlar kəsilsin. Digər tərəfdən, xırda buynuzlu heyvanların kəsilməyi iqtisadi nöqtəyə nəzərdən də heç də düz deyil. Yəni, ölkəmizdə heyvandarlığın ən aparıcı sahələrindən biri qoyunçuluqdur. Xırda buynuzlu heyvanlarının xırda yaşda, yəni 3 aylıqda, 4 aylıqda, 5 aylıqda kəsdikdə o heyvanın bu gündəlik çəki artımı potensialı, yəni məhsuldarlıq potensialı hələ bu yaşdan sonra formalaşır. Bir heyvan doğulub təsərrüfata gələnə qədər təqribən 1 il vaxt sərf olunur. Tez də bunu kəsdikdə biz növbəti heyvanı yetişdirib o səviyyə çatmaq üçün 1 il gözləməliyik. Amma bundan sonra, deyək ki, gündəlik çəki artımı nöqtəyi nəzərindən potensialdan istifadə eləmək üçün biz bir qədər yetkin yaşda heyvanları kəssək, bu təbii ki, həm heyvanların sayının artmasına, həm hər heyvandan alınan məhsulun artmasına böyük dərəcədə köməkli etmiş olur. İkinci tərəfdən, elə İslamda da buyurulur ki, dişi heyvanlar kəsim məqsədi ilə istifadə olunmasın. Bunun da mənası ondan ibarətdir ki, dişi heyvanlar sürüdə damazlıq özəkdir. Yəni sürü, heyvan artımı dişi heyvanların hesabına baş verir. Və ildən ilə dişi heyvanları kəsməklə biz qoyunçuluğun inkişafına çox mənfi dərəcədə çox ciddi təsir edirik. Təbii ki, bunun həm də iqtisadi tərəfləri var. Həm də iqtisadi tərəfdir, bəli. Amma bu, siz görürsünüz ki, bu elə dinimizdə olan tövsiyələr bilavasitə ona yönəlib ki, həm də bu iqtisadi ehtiyaclar gözlənilsin, iqtisadi davamiyyət təmin olunsun. Və qeyd edeyim ki, bu bizim ölkəmizdə hazırda qoyunçuluq məhsullarının da ixracı üçün geniş imkanlar yaranıb və biz qoyunçuluğu inkişaf elətdirməklə həm öz daxili tələbatımızı ödəyərik, həm də ixrac oluna bilər ki, bu da ölkə üçün çox maraqlıdır. Biz bu yaxınlarda Birləşmiş Ərəb Əmirliklərinə qoyunların ixracına artıq razılaşdırılıb, ixraca təyətə keçirmək mümkündür. Digər körfəz ölkələrinə Səudiyyə Ərəbistanı və Qətərlə hazırda danışıqlar aparılır ki və güman edir ki, qısa bir müddətdən sonra bu mümkün olacaq. Və belə geniş bazar yarandığı halda biz maraqlı olmalıyıq ki, qoyunçuluq istehsalı artsın. Onun da birinci təməl oradan başlayır ki, kiçik yaşda 3 aylıq, 4 aylıq quzuları kəsərək biz təsərrüfatdan çıxartmayaq. Və təbii ki, qurum olaraq siz vətəndaşları həm də maarifləndirirsiniz bununla bağlı, bunun iqtisadi tərəfi ilə bağlı ki, yəni 3 aylıq, 4 aylıq heyvanların kəsilməsi doğru deyil. Həm də qurbanlıqda, Qalib müəllim, iri buynuzlu heyvanlar da kəsilir. İstəyərdik bu haqda da danışasınız. Siz bayaq dəvənin də adını qeyd elədiniz. Ümumiyyətlə, bunlar kütləvidirmi dəvə kəsimi? Dəvə kəsimi indi bizim Azərbaycan üçün ənənəvi deyil. Amma bir sıra İslam ölkələrində, bəli, dəvə buyurulur ki, qurbanda kəsilsin, özü də səhv etmirəmsə, 5 yaşdan yuxarı gərək olsun. Dəvənin yaşı o qurbanlıqda kəsilə bilsin. Amma iri buynuzlu heyvanlar, məsələn, bizim proqnozlara görə hər il 2000-ə yaxın qurban bayramı dövründə iri buynuzlu heyvan kəsilir. Xırda buynuzlu heyvanların sayı təqribən 10 minlə artıq olur. Bu intervalda
kəsim aparılır. İri boynuzlu heyvanların da kəsimində, yəni bir yaşdan aşağı heyvan kəsmək məsləhət deyil, tövsiyə olunmur. Bəs Qalib müəllim, bu kəsimlər zamanı sanitar gigiyena qaydaları necə, qaydalarına necə əməl olunur? Çünki bayaq da siz qeyd elədiniz, yəni həm onların kəsilməsi prosesi, eyni zamanda qalıqların yəni dağıdılması prosesi. Bunları necə idarə edirsiniz? Buna necə nəzarət həyata keçirilir? Mən əvvəlcə qeyd elədiyim işçi qrupda aidiyyət üzrə bütün təşkilatlara tapşırıqlar verilib. Yəni heyvanların toplaşdığı yerlərin bu bayram başlamamışdan qabaq dezinfeksiya edilməsi, yekunda dezinfeksiya olunması, eyni zamanda gün ərzində əgər zərurət yaransa təmizlik dezinfeksiya işlərinin aparılması həyata keçirilir. Kəsim məntəqələrində tullantıların bir yerə toplanması, kənarlaşdırılması, daşınması həyata keçirilir və orada da dezinfeksiya işləri aparılır. Bunların hamısının həm Səhiyyə Nazirliyinin, həm də Kənd Təsərrüfatı Nazirliyinin aidiyyəti qurumları həyata keçirir. Hazırda həcc ziyarəti davam edir Qalib müəllim və bildiyiniz kimi daha önəmli də vacibdir həcc ziyarətinə yollanan zəvvarların qurban kəsməsi. Bax, həmin prosesdə bu qurbanın kəsilməsi qaydaları necə müəyyənləşir? Təbii ki, azərbaycanlı zəvvarlar da hazırda oradadırlar və onlar da mütləq formada qurban kəsəcəklər. Çünki dini cəhətdən bu daha məqbuldur ki, zəvvarların qurban kəsməsi həcc ziyarəti zamanı. Siz bir qədər bu haqda tamaşaçılara məlumat verirsiniz ki... və o kəsilən qurbanların hara paylanması, bunlar necə həyata keçirilir? Mən qeyd edeyim ki, biz aparıcı İslam dövlətlərinin, Türkiyəni, Səudi Ərəbistanı, Birləşmiş Ərəb Əmirliklərinin təcrübəsini öyrənmişik və bizdəki qurbanlıq heyvanlara toplanması bir yerə, sonra kəsimin aparılması təcrübəsi daha çox Türkiyədəki təcrübəyə uyğundur. Ancaq Səudi Ərəbistanında da haradakı həcc ziyarəti həyata keçirilir. Təbii ki, İslamda həccə gedən adamın qurban kəsməsi məcburidir, o mütləq kəsməlidir. Və orada da tarixi mənbələr göstərir ki, həccdə də hazırda çox müasir səviyyədə qurbanlıq heyvanların kəsimi həyata keçirilir. Bir kəsim məsələsi. Yəni orada da sanitar gigiyena qaydalarına riayət olunur. Mütləq gözlənilir. Hələ onu qeyd edək ki, Səudi Ərəbistanında havanın temperaturu həddindən çoxdur bizlə müqayisədə. Təbii ki, orada istilər daha yüksəkdir. Orada havanın isti olması da həm bu ətlərin, həm digər tullantıların böyük dərəcədə biotəhlükəsizlik pozmasına səbəb ola bilər. Ancaq bu çox mütəşəkkil şəkildə bu idarə olunur. Heyvanın kəsimi mütləq peşəkar adamlar tərəfindən aparılır. İxtisaslı yerlərdə, ixtisaslaşmış kəsim müəssisələrində aparılır. Digər tərəfdən, mənim bildiyimə görə, çox mütəşəkkil təşkil olunur ki, kəsilən qurbanın haqqın ödəməyi həccə getmiş adam haqqın ödəyir, özü müəyyənləşdirir ki, hansı heyvan kəsilsin. Amma bundan sonra da kəsim çox real sanitar yeni şəraitdə aparılır. Və bu elə bir bizim üçün bir örnəkdir ki, dünyanın hər yerində, bir halda ki, həcc dövründə o qədər kütləvi, o qədər milyonlarla heyvanın kəsimi qısa bir müddətdə həyata keçirilir və orada sanitar yeni şərait gözlənilirsə, biz ondan da nümunə götürüb öz ölkəmizdə də bunu tətbiq etməliyik. Qeyd edəyim ki, agentliyin fəaliyyət göstərildiyi son 5 ildə əsas təşəbbüslər Qida Təhlükəsizliyi Agentliyi tərəfindən formalaşıb ki, hansı sanitar yenilik tələblər müəyyənləşdirilsin. Elə bu ilki ildə də təqdim olunmuş təqribən 250-yə yaxın ünvandan adekvat şəraitə uyğun gələn 138 ünvan müəyyənləşdirilib ki və biz ümid edirik ki, növbət ildə daha bir irəliləyişimiz olacaq və son hədəfə qısa bir müddət ərzində biz gəlib çatacaq. Qalib müəllim, bu ünvanlar ki var, siz orada fəaliyyət göstərirsiniz, onlara nəzarət edirsiniz. Hər hansı qanun pozuntusu olurmu bu kəsim müddətində? Məsələn, bugün artıq səhər saatlarında başlayıb, sabah da təbii ki, qurban kəsimləri davam edəcək. Ümumiyyətlə, təcrübədə varmı ki, bu kəsim məntəqələri hansısa bir qanunsuzluq? Bəzi hallarda müəyyənləşdirilmiş yerlərdə o qədər uyğunsuzluqlar rast gəlinmir. Tam rəayət olunur belə deyək. Bəli, o işin gedişinə tam rəayət olunur. Ancaq bəzi hallarda bizdə adamlarımız daha çox cəhd edirlər ki, kəsim qurbanın birinci günü
daha çox günün birinci yarısında aparılsın. Ona göre bəzən sıxlıq yaranır. Ve biz istərdik ki, vətəndaşların özü bir nəzarətçiyə çevrilsin. Vətəndaş özü razı olmasın ki, binanın həyətində, səkilərdə, ağacın yanında, elə torpağın üstündə heyvanların kəsimi aparılsın. Və yaxud o kəsimdən o çıxan tullantılar nəzarətçi şəkildə tullansın bir yerdən başqa yerə. Əgər vətəndaşlarımız özü də İslamda qoyan qaydalara əməl etsələr və vətəndaşlarımızın özü də bir nəzarətçiyə çevrilsələr, bizim mövcud olan uyğunsuzluqlarımız qısa bir müddətdə aradan qalxacaq. Siz qeyd etdiyiniz kimi maarifləndirici tədbirləri davam etdirirsiniz bu məsələlərlə bağlı. Çünki sonda yenə də kəsim məntəqələrində heyvanlar kəsilirsə və orada hər hansı bir gigiyenik qaydalar riayət olunmursa, sonda yenə də onun əziyyətini vətəndaş çəkir. Hansısa bir vətəndaşın laqeydsizliyi cübatından, yəni digər vətəndaşlar əziyyət çəkirlər. Bəli, və siz bununla bağlı maarifləndirmə işlərini gücləndirirsiniz və hər halda bir qayda olaraq hər il Qurban Bayramı dövründə görülmüş tədbirlərin geniş uçuqda hesabata aparılır. Hətta kəsilən heyvanlarda hansı xəstəliyə aşkar olunub. Nə qədər heyvan kəsilməmişdən əvvəl və yaxud kəsimdən sonra o heyvanın cəmləyi dövriyyədən kənarlaşdırılıb. Və bayram ümumiyyətlə baytarı sanitariya işləri necə yerinə yetirilib. Bayram bitəndən sonra bunun təfsilatlı uçuqda hesabata aparılır. Və o çatışmazlıqların aradan qaldırılması üçün maarifləndirmə işlər aparılır, texniki işlər həyata keçirilir ki, növbəti ildə artıq uyğunsuzluqlar baş verməsin. Elə onun nəticəsidir ki, biz son 5 ildə indiki nisbətən uğurlu vəziyyətə gəlib çıxmışıq. Son olaraq soruşacağım Qalib müəllim və siz səhər saatlarından etibarən bir neçə ünvanlarda olmuşsunuz və nəzarət həyata keçirmişsiniz. Vəziyyət necə idi bugün? Ümumiyyətlə, müqayisədə mən deyərdim ki, ötən illərlə müqayisədə yaxşılığa doğru ciddi dəyişikliklər var. Bizim təkcə mən yox, həm Bakı şəhərində, həm Respublikanın digər rayon və şəhərlərində, mənim özüm də şəhərin bir sıra rayonların səhər saat 7-dən etibarən vəziyyətlə tanış olmuşam. Aidiyyət üzrə təlimatlar verilib, tövsiyələr verilib. Eyni zamanda bizim işçi qrup səviyyəsində Respublikanın bütün şəhər və rayonlarına məlumatlar əldə edirik. Yəni, deyə bilərəm ki, irəliləyiş var. Bəzi yerlərdə nöqsanlara rast gəlinir. Bu da var və mən ümid edirik ki, bu ilki bayramın təhlilindən sonra biz daha çox məqsədli şəkildə tədbirlər görəcəyik ki, növbəti Qurban bayramında o çatışmazlıqlar da olmaz. Biz sizə təşəkkür edirik Qalib müəllim. İşlərinizdə uğurlar arzuluruq. Təbii ki, sizin gördüyünüz işlər sonda hər birimizin belə deyək, sağlamlığımıza hesablanıb. Çox sağ olun. Belə, bir daha xatırladım ki, Real İntervüda qonağım Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Respublikanın baş dövlət baytarlıq müfəntişi Qalib Əbdüləliyev idi. Biz Qalib müəllimlə Qurban bayramında həyata keçirilən müxtəlif yerlərdə həyata keçirilən kəsim məntəqələri barədə danışdıq. Bayramınız mübarək olsun. Yenidən görüşmək ümidi ilə hələlik.